Niye çağırmışsan Damla'nı, sonra daha önce danışırsan, hansı olup da böyle şeyler. Damla'nı ben tanıyırdım Sumqayıt'ta ifa eden vaxtlar. Damla ben dedi ki, tamam ben necə popüler olum ve bir ifaçımızın da adını çekeceğim. Ben dedim Damla gel ben sana mahvim, ben ne bileyim kurban olum, ben özüm bilmirəm axı. Ben o atalardan olsam ki, menden keçməlisən. Hmm. Yani ki, maddiyat pul verməlisən falan, ben özüm de bilmədən. Ben de ona yollar başlardım. Ve bir gün bizim gənc, indi parlayır, Rəsul Efendi. Biz bir məktəbdə oxumuşuq. Deməli, Nizami heykəlin yanında dayanmışıq. Mən onda artıq solo fəaliyyətə başlamışdım. Mənə dedi ki, ayrı ama hamıya mahnı yazırsan. Mən necə eləyim? Dedim, Rəsul, iki dənə evladı var. Dedi, əziyyət çəkirəm, çətindir. O gün bir tədbirdə gördüm, dedim, mən sənə nə dedim, dedi, Allah sənə razı olsun. Rəsulun iki dənə evladı var? Hə? Rəsulun iki dənə evladı var? Mən iki bilirdim, yoxsa bir bilmem. Hər halda mən bilmirdim. Hər bir insanın öz şəxsi həyatı var, yəqin işıqlandırmaq istəmiyib. Nəyi bilmirdin? Okey, davam edir. Rəsul məsələsində bilmirdim.